Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı şəhərinin Xətay rayonunda 9 mərtəbəli yaşayış binasının 2-ci mərtəbəsində ümumi sahəsi 38 m olan 2 otaqlı mənzilin bir otağının yanar konstruksiyaları 15 m sahədə və mətbəxin lambirdən ibarət tavanı 9 m sahədə yanıb. Bu barədə Oxu24.com və Fövqəladə Hallar Nazirliyindən FHN bildirilib. Hadisə zamanı bir nəfər yanıq xəsarəti alıb. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.